Hocamızla beraber danışacağız ki uşaqların immunitetini hem de belə deyə necə qaldırmaq olar, onları immunitetini necə qüvvətləndirmək olar ki, onlar xəstəliklərə dayanıqlı olsunlar və bir çox xəstəliklərdən yan keçə xəstəliklər daha doğrusu onlardan yan keçə bilsin. Doktor, yaxşı olar ki, C vitamini ilə zəngin olan bu meyvələrin belə deyə önəmini bildirəsiz analara. Ümumiyyətcə dedik ki, uşaqların immunitetinin möhkəm olmasında, yəni uşaqlar üzr istəyirəm doktor, mikrofonunuzu gətirsin Murad. Hə, Murad zəhmət olmasa. Yeri gəlmişkən biz burada portakal və limonu doğrayıb suyun içərisinə atacağıq və hər gün valideynlər də bunu eləsələr, yəni portakal və limonlu suyun həm dadı gözəl olacaq, həm də övladlarınıza xeyir eləyəcək. Bəli. Buyurun. İmmuniteti qüvvətləndirmək üçün qidalanma faktoru çox önəmlidir. Və bayaq da mən dediyim kimi dəngəli qidalanma, yəni tarazlıqlı qidalanma olmalıdır. Yəni uşaq qida rasionu bir tərəfli olmamalıdır. Orada həm zülal, həm yağ, həm karbohidrat müəyyən nisbətdə olmalıdır və meyvə tərəvəz olmasın. Bəli, bəli, bir tərəfli olmamalıdır. Və eyni zamanda daha çox uşaq qida rasionunda meyvə tərəvəzə xüsusi yer vermək lazımdır. Çox təəssüf edici bir vəziyyətdir ki, çox vaxt valideynlərdən soruşuram uşağı hansı meyvə yeyir. Çox yedikləri meyvə banan, tərəvəz isə kartofdur təəssüf ki. Amma daha çox C vitaminlə zəngin olan daha dəyərli qidalar vardır. Məsələn, limon, portağal ki, bu mövsümə uyğun C vitaminlə zəngin qidadır. Kivi, bəli, kivi, ki, feyxua, mandarin, bu tipli sitrus meyvələr C vitaminə çox zəngin meyvələrdir. Əgər uşağı bu meyvələrə əks göstəriş olan xüsusi bir durum yoxdursa, yəni ki, bu allergi ola bilər, belə bir əks göstəriş yoxdursa, uşaq qida rasionunda C vitaminə zəngin bu sitrus meyvələr olması çox önəmlidir. Doktor, yaxşı olar ki, vurgulayasınız, çünki bu yaxınlarda biz, belə deyək, yaxın tanıdığım bir rəfiqələrimdən biri, sən demə, C vitamini ona olmazmış və xəstəliyində həmişə qəbul edir və çox ciddi reaksiyalar olmuş. Və doktor ona deyib ki, sənə C vitamini olmaz. Hansı kimlərə olmaz doktor C vitamini? Xüsusi C vitaminə qarşı həssaslığı olan, allergiyası olan uşaqlar vardır ki, belə uşaqlar xüsusi, yəni C vitamini zəngin qidalar yeyərkən müəyyən bir allergiya, reaksiya verirlər. Ona görə belə uşaqların qida rasionunda bu qidaların olmaması lazımdır. İndividual həssaslığa görə. Məsələn, fərdi olaraq hər hansı bir uşaqda belə bir reaksiyanın, hər uşaqda olmur, təbii ki, bu çox aşağı bir sıxlıqda görülür. İndividual həssaslıq olan uşaqlar xaric, hər bir uşağın qida rasionunda bu qidaların olması çox vacibdir, önəmlidir, əhəmiyyətlidir. Çünki C vitamini immun sistemin möhkəmlənməsində və orqanizmin müəyyən bir konkret infeksiyalara qarşı müdafiəsində çox əhəmiyyətli rol oynayan bir vitamindir və bu xoşbəxtlikdəndir ki, əksər meyvə və tərəvəzlərin içərisində, xüsusilə göyərtilərin, xüsusilə bu meyvələrin tərkibində C vitamini çoxdur, zəngindir. Ona görə qida rasionunda meyvə və tərəvəzlərin olması çox önəmlidir. Yəni, belə deyək, yeməklə onların mədəsini doldurmaqdansa yaxşı olar ki, vitaminlərlə onların orqanizmini zənginləşdirir. Təbii ki, vitaminlərlə ki, daha faydalı olsun. Təəssüf edici digər bir durum vardır ki, valideynlər bunu daha çox uşaqlara preparat şəklində vermək üstün tuturlar. Normal qidalandırmır, gedir aptekdən alır, sirop şəklində verir ki, haradasa. Amma bu, təbii ki, doğru deyildir. Çünki təbii yollarla alınmış olan vitaminlər daha asan mənimsənilir, daha yaxşı mənimsənilir və orqanizm ondan daha dəyərli istifadə, yəni düzgün istifadə edə bilir. Amma kimyəvi şəkildə hazırlanmış preparatlarda isə uşağın ona qarşı həssaslığın, yəni niyə uşağın C vitaminə qarşı həssaslığı olmalıdır? Bax, doğulandan etibar, erkən yaşdan etibarən bu preparatları uşağa verərkən biz bu normal vitaminlərə qarşı həssaslıq yaratmış oluruq. Və qida ilə alındıqda qida reaksiyaları, allergik reaksiyalar riski yüksəlir ona görə və düzgün də mənimsənilmir. Ona görə düzgün qidalanan uşaq, qida rasionunda bol meyvə tərəvəzlər olan uşaqlara bu preparatdan verilməsi ehtiyac yoxdur və belə uşaqlar daha dirençli olurlar, daha immunitetli olurlar. Təbii, yeyə hesablamalar. Eyni zamanda su, burada su görürəm. Yəni, su çox mühüm, əhəmiyyətli bir vasitədir. Uşaq günlük bəli rasionda olmalıdır. Onların həm böyrək sistemi üçün, həm belə orqanizmdə müxtəlif maddələr mübadiləsində su önəmli iştirak edir. Və elə uşaqlar suyu sevmir, içmək istəmir və sizin gördüyünüz vasitə ilə suyu daha dadlı etmək olar. Bəli, daha həvəsləndirici etmək olar ki, uşaqlar sudan da bol-bol yararlansınlar.